Bakıda ilk qarın fəsadları artıq özünü göstərməkdədir. Belə ki, Bakı-Sumqayıt yolunda böyük tıxac yaranıb. Yolun Masazır körpüsündən şəhər istiqamətinə doğru uzanan hissəsi iflic olub. Hərəkət bir saat ərzində tam olaraq dayanıb. Yolda uzun tıxac yaranıb. Yol boyu bir neçə yerdə qəza hadisələri baş verib. İki gündür şimal-qərb bölgəsinə yağan qar isə Respublika əhəmiyyətli magistral yollara öz təsirini göstərib. Belə ki, yağan qar Bakı-Şamaxı, Şamaxı-Ağsu, Şamaxı-İsmaili yollarının buz bağlamasına səbəb olub. Ən acınacaqlı vəziyyət isə Bakı-Şamaxı yolunun 82-ci kilometrliyində qeydə alınıb. Belə ki, Ceyran-Keçməz yaşayış məntəqəsində güclü külək və çovğun yolun tamamilə bağlanmasına gətirib çıxarıb. Cəngi və Nərmankənd yaşayış məntəqələrində də eyni vəziyyət qeydə alınıb. Səhər saatlarından başlayaraq sözü gedən magistral yolda hərəkət dayandırılıb. Ağsu aşırımında da oxşar vəziyyətdir. Yolun 8-10-14-cü kilometrliyində yollar buz bağlayıb və günorta saatlarından etibarən yolda hərəkətə qadağa qoyulub. Şamaxı, Ağsu və Qobustan rayonlarının yol istismar idarələrinin əməkdaşları gücləndirilmiş iş rejiminə keçib. Yollara duz, qum və çınqıl tökülüb. Bakı-Şamaxı-Yevlax yolunun Bakı istiqamətində hərəkətin vəziyyəti də ağırdır. Bir yarım saatdir bu pervalda qalmışıq. Nəvəm mənim yoldaşım. Aha. Çıxa bilmirik. Başa girmək istedim, yollar qar, maroz, şaxta, o vəziyyətdə hara gedəcək, geri qaydıram indi kəndə gedir. Qubada qarın hündürlüyü mərkəzdə 15-20, dağlarda isə 50 cm-dən yuxarı olub. Lerik rayonuna yağan güclü qar bir sıra fəsadlara səbəb olub. Hazırda qarın hündürlüyü rayon mərkəzində 46-50 cm, ucqar yaşayış məntəqələrində isə 1 metr təşkil edir. Güclü yağıntı səbəbindən rayonun enerji təsərrüfatına da ciddi ziyan dəyib. Səhər saatlarından Lerik şəhəri də daxil olmaqla 160 yaşayış məntəqəsi işıqsız qalıb. Həyata keçirilən tədbirlərdən sonra 130 kəndə və Lerik şəhərinə elektrik enerjisinin verilişi bərpa olunub. Hazırda rayonun digər kəndlərinə də elektrik enerjisinin verilməsi üçün təmir bərpa işləri həyata keçirilir. Lənkəranda da mövsümün ilk qarı yağıb. Mərkəz Aran rayonlarına, o cümlədən Yevlaxa da ilk qar yağıb. Bu insanların əhval-ruhiyyəsinə xoş təsir bağışlayıb. Balacalarla bərabər böyüklər də ilk qarın sevincini yaşayıblar. Qeyd edək ki, ilk qar insanların sevincinə səbəb olsa da, onların qayğılarını da artırıb. Gəncəyə 2 cm qalınlığında ilk qar yağıb. İlk qar sevincini İsmaillılar da yaşayıb. Şəhərdə qarın hündürlüyü 10 cm-dən artıqdır. Çox gözlədi bana. Nəhayət ki, yağdı, uşaqlarla çox sevinirik. Bərəkətdir, nə qədər qar çox olsa, məhsul bol olur. Həm də taxılın kübrəsidir, yaxşı olur. Çox sevinirik, qar bolluqdur, bərəkətdir. Bizdən çox uşaqlar sevinir. Belə günlər həmişə olsun, qışda qar olanda ləzzət verir, hamıya xoş olur. Şəkiyə ilç qar yağıb. İlç qar gözəllikləri ilə bərabər bir sıra problemləri də gətirib. Şəkiyə yağan ilk qar isə şəhər yollarında maşınların hərəkətini iflic edib. Səhər saatlarına yaxın başlayan qar yağışı nəticədə bir avtomobilin körpüdən aşmasına səbəb olub. Belə ki, Oğuz şosesindəki xırda tutumlu 90CF382 dövlət nömrə nişanlı qazel markalı yük avtomobili sürüşərək Qurcanaçay üzərindəki körpüdən aşıb. Bu problem təkcə Oğuz şosesi yox, digər ərazilərdə də davam edib ki, bu da əsasən Şəkini Qoxmu kəndi ilə birləşdirən körpü və karvansaray qarşısında qeydə alınıb. Səhər saatlarından Şəki Şəhər Kommunal Təsərrüfat İstehsalat Birliyinin əməkdaşları yolların təmizlənməsi prosesinə başlayıb. Bunun üçün adı çəkilən qurumdan 4 yük maşını və 2 traktor ayrılıb. Şəhərin küçə və prospektlərində səkilərdə tökülən kəpək və duz avtomobillərin həmçinin əhalinin rahat hərəkət etməsinə səbəb olub. Yolların qar və buzlardan təmizlənməsi prosesi mükəmməli olaraq davam edəcək. Şəki Kommunal Təsərrüfat İstehsalat Birliyi qış mövsümü ilə əlaqədar 30 ton duz, 200 kub metr kəpək ehtiyatı görmüşdür. Yəni şəkillərimiz arxeyin olsunlar ki, heç bir problem olmadan biz bu qışın öhdəsindən layiqincə gəlicəyik. Qışdır da, qış öz fəsadını göstərməlidir, narahatçılıq yoxdur, yağmağa da xoşdur bizə. Elə bir çətinliyimiz yoxdur. Bu qarın yağması keçmişdən də deyiblər ki, ruzi bərəkətdir, qar yağanda məhsul bolluğu olur, hər şey olur. Ən çox da buna sevinən uşaqlar olur. Milli Hidrometeorologiya Departamentinin Şəki Regional Hidrometeorologiya Departamentindən verilən məlumata görə isə yaxın 2 gündə yağıntılı, şaxtalı hava şəraiti davam edəcək. Qeyri-sabit hava şəraiti meteohəssas insanlar üçün əlverişsizdir. Bu cür qeyri-sabit hava şəraiti dekabrın 14-ü gündüz saatlarına qədər davam edəcəyi gözlənilir. Belə ki, hava şəraitin soyuq şaxtalı keçəcəyi, gecə saatlarında temperaturun nisbətən mənfi 3 dərəcəyə qədər gündüz yüksələcəyi, qar yağacağı ehtimal var. Yollar buz bağlayacağını gözləyirik.
Qeyd edək ki, hazırda Şəki şəhəri üzrə qarın hündürlüyü 10 sm, dağətəyə ərazilərdə isə 15 sm-dir. Bölgə üzrə isə ən qalın qar Qaxın Sarbaş kəndinə yağıb. Burada qarın hündürlüyü 18 sm olub.